Deməli, xanım uzun müddətdir diafraqma yırtıqdan əziyyət çəkir, dəfələrlə konservativ müalicələr almışdı, biz tərəfindən də müalicələr yazılıbdır. Amma sonda bezdi bu müalicələrdən və əməliyyat qərarı verdi. Dünən əməliyyat eləmişik, bugün artıq hər şey yaxşıdır və tezliklə o şikayətlərdən, pəhrizdən və ən əsasda o dərmanlardan qurtulacaq. Doktora mən təşəkkür edirəm, çox sağ olun Ruslan doktor. Özümü çox yaxşı hiss edirəm. Dünən əməliyyat oldum. Yaxşıdır, şükür Allaha, dərmanlardan qurtardım. Yaxşıdır, hər şey əladır.